Əziz izləyicilərimiz, hal-hazırda Kanal 13 televiziyasının çəkiliş qrupu Ağdaşın Aşağı Ləki kəndindədir. Çox ürək ağrısı ilə izlədik bu görüntüləri və bir insan, bir ailənin faciəsini, bir ailənin illərlə yaşadığı bu acı durumu Kanal 13 izləyicilərinə çatdırma və bununla da əlaqədar orqanlara Nərgiz ananın səsini çatdırmağı qarşıya məqsəd qoyduq. Hal-hazırda mənim yanımda bu evin sahibi Nərgiz Hacıyevadır, Aşağı Ləki kəndinin sakini. Yəni uzun illərdir ki, 5 uşaqla, onlardan da ikisi elə bu evdə zərəhmətə gediblər. Bəli, artıq 3 uşaq və Nərgiz xanım bu evdə yaşayırlar. Qoy öz ailə dramını, yaşadıqlarını Nərgiz xanımın öz dilindən eşidək. Nərgiz xanım, bu evə necə oldu gəldiniz? Bu ev kimindir? Siz hara müraciət etdiniz? Bütün bunları bizim izləyicilərə. Mən hər yerə müraciət elədim icra hakimiyyətinə. Məni qoymadılar üstə çıxmağa. Dedilər nə olub, nə tələsirsən, otmusan daha da. Dedim, mən bura qorxuluydu. Gəldim bura bələdiyə, bələdiyə dedi ki, hara geyirsən deyib, mənlik döyürük. Ged özünə ödəyir. Mən dedim, imkanım yoxdur, mən ödəyəmirəm. 3 dənə uşağım var. Gəl başı bax da bir, mən əl tutan olmadı. 3 dənə uşağım burada rəhmətə getdi. 5 dənə ailəyik. Ya sosial almıram, ya bir yardım, ya kömək yoxdur mənə. Bu rayon rəhbərliyindən kimə müraciət edəm? Bura gəldim, getdim ora ki, növbəyə duran məni qoymadılar üstə çıxmağa. Yəni icra hakimiyyətində? Hə, qoymadılar. Qapıda oturan kişi qoymadı ki, belə şey yoxdur bizdə. Bəs yerli icra hakimiyyəti orqanı ya bələdiyyə? Bələdiyyə mənə torpaq veribdi, orada şorandı. Deyirəm, oranı mən neyirəm, orada mən nə becərim, suyu yox, heç nəyi. Bəs sosial imkanlarda necə yararlanabilirsiniz? Sosial istimala alamıram, yox. Mən Hacıyevə Cünay Ələqa qızı. Biz bu dəqiqə çıxılmaz vəziyyətə qalırıq, hal-hazırda gördüyünüz kimidir. Neçə dənə orqana müraciət etdik, heç bir baxmadı. Ağdaşın icra hakimiyyətinə getdik, oradan müavin bizə içəri bıraxmadı ki, biz ancaq torpaq veririk, torpaq da puldandır. Bizim də bu dəqiqə balansımızda nə ev tikəsi pulumuz var, nə də ki, torpaq alası bir şeyimiz. Onca da xahiş edirəm, bizə yardım eləyəsiniz. Biz 10 ildir bu gördüyünüz evdə yaşayırıq. Burada heç kim yaşamaz yəni. Evin sizə görsünüz ki, çıxılmaz vəziyyətdəyik. Xahiş edirik, bizə kömək eləyəsiniz.